Buyurun kabul edin. Çok sağ olun. Allah köməyiniz olsun. Allah razı olsun. Allah ölkə rəhbərimizin canını sağ eləsin. Koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədi ilə Sumqayıt şəhər ərazisində ölkəmizdə tətbiq olunan xüsusi karantin rejimi çərçivəsində qabaqlayıcı və sosial izolyasiya tədbirləri davam etdirilir. Bizi köməyini görə Allah hamısından razı olsun. Çox minnətdarıq. Allah canı fəziyyətimizin canı sağ eləsin. Allah köməyiniz olsun, Allah canınızı sağ eləsin. Allah Taala ölkə prezidentimizi bizim başımızın üstündən əsir eləməsin. Allah razı olsun. Nuşizanlıqla yiyin, inşallah bu bəladan tezliklə can sağlığı versin. Allah razı olsun, hamınızın. Sumqayıt şəhər icra hakimiyyətinin təşkilatçılığı ilə Coratda xüsusi karantin rejiminin qaydalarına uyğun olaraq yaşı 65-dən yuxarı olan vətəndaşlara, az təminatlı ailələrə, eləcə də qəsəbə ərazisində işləyən sosial işçilərə ərzaq bağlamaları paylanılıb. Allah razı olsun. Aksiya iştirakçıları vətəndaşlara, həmçinin koronavirus xəstəliyinin simptomları və onun yayılmasının qarşısının alınması yollarına dair söhbətlər apararaq, Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə ciddi riayət etmələrini tövsiyə ediblər. Allah cənab prezidentimizə əmir versin. Çətin gündə bizi yada salıb, sağ olsun. Sağ olun, sağ olun. Allah ömrünüzü uzun eləsin, ay Allah. Ölkəmizi əminamlanlıq elə, sakitçilik elə, cavanlığımızı rəhm elə, ay Allah. Rəhbərimizin canını sağ elə. Bu nəcib təşəbbüsü razılıq hissi ilə qarşılayan vətəndaşlar göstərilən diqqət və qayğıya görə ölkə rəhbərliyinə minnətdarlıqlarını bildiriblər. Çox sağ olun. Hamınıza Allah can sağlığı versin. Allah bu hükümət ömür versin. Corat qəsəbəsi sosial şəxsdə işləyirəm. Ölkə rəhbərliyinə öz təşəkkürümüzü bildiririk ki, çünki bu ağır dar günlərdə bizi, öz köməyini bizdən əsirgəmir. Sağ olsun, Allah köməklər olsun. Prezidentimiz Allah canına sağ olasın. Siz də çox sağ olun, əziz təşəkkürümüz. Allah bu dərdi bəladı bizi uzaq eləsin. Cənab prezidenti Allah köməyi olsun. Allah ölkəmizi salamatçıq eləsin. Bildirək ki, bu aksiya artıq bir neçə gündür ki davam etdirilir. Sumqayıtda ümumilikdə 5000-dən çox ailəyə ərzaq bağlamalarının paylanılması nəzərdə tutulub.